iyunun 24-də törətdiyi cinayət əməlinə görə axtarışda olan şəxs saxlanılarkən qətlə yetirilən polis kapitanı Eldəniz Məmmədov, polis serjantları Mirəli Heydarov və Mahir Ağayevlə vida mərasimi keçirilib. Vida mərasimində onların ailə üzvləri Daxili İşlər Nazirliyinin əməkdaşları iştirak ediblər. Onların xidməti fəaliyyəti zamanı fədakarlığı qəlbimizdə əbədi yaşayacaqdır. Yaxınlarına, doğmalarına Allahdan səbir diləyirik. Allah rəhmət eləsin.